Salam, hörmətli tamaşaçılar. Elm və innovasiya proqramının bu dəfəki mövzusu müstəqillik illərində Azərbaycan elminin keçdiyi yollara nəzər salmaqdır. Bununla əlaqədar olaraq studiyamıza Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Ərizadəni dəvət etmişik. Xoş gəlmişsiniz Akif müəllim və müstəqil Azərbaycanımızın artıq 25 illiyi tamam olmuşdur. Bütün geniş ictimaiyyət bu hadisəni böyük qürurla qeyd etmişdir. Təbii ki, bu illərin çətinlikləri də olmuşdur, müvəffəqiyyətləri də olmuşdur, nailiyyətlərimiz də vardır. Amma demək, bütün bu nailiyyətlərin içərisində təbiidir ki, Azərbaycan alimlərinin də nailiyyətini qeyd etmək lazımdır. Və bu 25 il ərzində ölkəmizin müxtəlif sosial-iqtisadi sferalarında müəyyən, deyək ki, nailiyyətlər əldə olunduğu kimi, Azərbaycan elmi də, Azərbaycan Milli Elmlər Akademiyası da müəyyən yol keçmişdir. Tamaşaçılarımıza bu barədə xahiş edərək məlumat verəsiniz. Təşəkkür edirəm, Rasim müəllim. Bəli, oktyabr ayında bilirsiniz ki, biz doğrudan da çox geniş miqyaslı bayramımızı qeyd etdik və Azərbaycan müstəqilliyinin 25 ili tamam oldu. 25 il ərzində müstəqil Azərbaycan çox böyük və şərəfli bir yol keçmişdir. Hər bir istiqamətdə, siyasi, iqtisadi, mədəni, elm istiqamətində, beynəlxalq aləmdə nüfuz qazanmaq istiqamətində, bütün bu istiqamətlərdə Azərbaycan dövləti iri addımlarla bu 25 il ərzində addımlayıbdır. Və bunun ən böyük göstəricisi, ən böyük sübutu odur ki, 25 il ərzində əlaxsus bu axırıncı 10-15 il ərzində Azərbaycan dünya miqyasında böyük bir beynəlxalq görüşlər arenasına çevrilibdir. Və bu istiqamətlə mən sadalaya bilərəm sizə, ardıcıllı olaraq Bakıda, Azərbaycanda keçirilən beynəlxalq nüfuslu forumlar, simpoziumlar, konferanslar. Siz yaxşı bilirsiniz ki, Eurovision Bakıda keçirildi, sonra Formula 1 Bakıda keçirildi, Avropa oyunları Bakıda keçirildi, sentyabr ayının axırlarında 5-ci humanitar forum keçirilmişdir. Bütün bunlar göstərir ki, həqiqətən Azərbaycan bu günləri inkişaf edən bir ölkədir və bunun dünya miqyasında nüfusu artmaqdadır. Bu özü-özlüyündə bizim müstəqilliyimizin çox böyük göstəricisidir. Bu baxımdan elmimiz də əlbəttə inkişaf mərhələlər keçmişdir. Demək olar ki, bu gün akademiyanın müxtəlif istiqamətlərdə islahatları aparılır. Akademiyada kadr probleminə xüsusi diqqət yetirilir. Akademiyada magistraturanın açılması, akademiyamızda beynəlxalq aləmə alimlərimizin çıxışları, onlarla görüşləri, beynəlxalq jurnallarda, impact factor jurnallarda çapları, bütün bunlar göstərir ki, Azərbaycan elmi də addımlayır. Bax, bu 25 il ərzində təbiidir ki, Azərbaycan Milli Elmlər Akademiyasının yolu heç də belə asan olmamışdır və 90-cı illərin əvvəllərində ölkəmizdə o baş vermiş o böhran təbiidir ki, Azərbaycan elmindən də yan keçməmişdir. 90-cı illərin əvvəllərində Azərbaycan Milli Elmlər Akademiyasına bağlı çox belə deyək ki, neqativ fikirlər var idi. Bax, bununla bağlı və xatirələrinizi bölüşdürməyinizi xahiş edərdik. Hamımızın yadındadır 90-cı illər, faciəli illərdir. Əlbəttə, o illər Azərbaycan Respublikasında öz əks təsirini göstərdi və o cümlədən elə Azərbaycan elminə də böyük bir zərbə vuruldu, zərbə dəydi. O nə idi? Azərbaycan alimlərinin ümumiyyətlə xaricə axını çox sürətləndi. Azərbaycan alimləri, əlaxsus gənc alimlər, o perspektivi olan alimlər biznesə keçməyə can atdılar və keçdilər də. Bu özü-özlüyündə Azərbaycan elmində əlbəttə bir növ, əgər qeyd eləsək, boşluq yaratdı, çətinlik yaratdı. Kadr əvəz olunma probleminin çətinliyini yaratdı. Və demək olar ki, Azərbaycan elmində bəzi elmi məktəblər dağıldı. Amma xoşbəxtlikdən
mən qeyd eləməliyəm ki, biz ümumiyyətlə Ulu Öndərin böyük dəstəyi ilə 93-cü ildə hakimiyyətə yenidən qayıtmağından sonra Azərbaycanda elmin özünə də böyük bir dəstək yarandı və biz akademiyamızda, elmimizdə yaranmış o mənəvi hissiyatı, mənəvi ruhumuzu, intellektual bizim elmimizin o necə daşıyıcısını saxlaya bildik. Bəzi elmi məktəbləri dağılmaqdan qoruduq və bu özlüyündə Azərbaycan akademiyasına, elminə kömək oldu, dəstək oldu ki, sonra bunlar yenidən, yeni bir mərhələdə, müstəqil Azərbaycanın inkişaf mərhələsində yeni bir elmi istiqamətlər araşdıraraq məktəblər yaranmağa başlandı. Əlbəttə, o çətin illərin təsiri hiss olunur, amma biz onları həm dövlətimizin dəstəyi ilə və Ulu Öndərin o dediyim kimi Azərbaycana rəhbərliyə qayıtdığından sonra 2003-cü ildə cənab İlham Əliyevin Azərbaycana rəhbərliyə gələndən sonra demək olar ki, yeni bir mərhələ elmdə müşahidə olundu və bu dəstəklərin nəticəsində bu günləri Azərbaycanda yeni elmi məktəblər yaranır, yeni infrastruktur, yeni innovativ tədqiqatlar aparılır və beynəlxalq aləmdə elmin geniş vüsət alması müşahidə olunur. Və siz çox tamamilə düzgün buyurdunuz ki, Ulu Öndər Heydər Əliyev Azərbaycan elminə həmişə dəstək olmuşdur və təsadüfü deyildir ki, 93-cü ildə Azərbaycana ikinci dəfə hakimiyyətə qayıdandan sonra da ilk görüşünü Azərbaycan Milli Elmlər Akademiyasına keçirtdi və ölkə ziyalılarını ora topladı, həm ölkədəki yaranmış bu böhran vəziyyətini müzakirə etdi, çünki o vaxtları alimlər demək, siyasi həyatdan bir qədər kənarlaşdırmışdılar, ruhdan düşmüşdülər. Azərbaycan elminin ümumiyyətlə cəmiyyətdə rolu xeyli azaldılmışdır, amma Ulu Öndər hakimiyyətə gələndən sonra İlk dəfə gəldi Azərbaycan Milli Elmlər Akademiyasına, siz orada iştirak edəmişsiniz Akif müəllim və orada demək həm Azərbaycan Milli Elmlər Akademiyasının ümumiyyətlə cəmiyyətdə onun statusunun qaytarılması, onun missiyasının bir daha cəmiyyətə çatdırılması və o dövrdəki o ictimai, siyasi, iqtisadi böhrandan çıxış yolları ilə bağlı müzakirələr apardı. Doğrudan da Azərbaycan elminə, Azərbaycan alimlərinə o çox inanırdı. Onların qarşısına mühüm vəzifələr qoyurdu. Və təbiidir ki, o vaxtları Azərbaycan Elmlər Akademiyası, tək ümumiyyətlə Azərbaycan elmi böyük bir həyat yolu keçmişdir, şərəfli yol keçmişdir. Azərbaycan elmi, Azərbaycan Milli Elmlər Akademiyası özünün 70-liyinə qeyd etmişdir. Və bu 70 ilin 45 ili Sovet dövrünün payına düşür, 25 il isə müstəqil dövlətimizin payına düşür. Bax, bunları xahiş edərdik ki, bir qədər müqayisə edəsiniz və o dövrün prioritetləri və bu dövrün prioritetləri, yəni müstəqil Azərbaycanın elminin qarşısına duran vəzifələr, prioritetlər, problemlər təbiidir ki, heç də Sovet dövründəki kimi deyil. Vələz onun fərqli məqamlarda olmalıdır. Bax, bu barədə öz baxışlarınızı bölüşdürməyinizi xahiş edərdik. Siz tamamilə düzgün qeyd edirsiniz, Rasim müəllim. Akademiyamızın 70 illiyini qeyd elədik, çox yüksək səviyyədə və möhtərəm cənab prezident də orada iştirak elədi və öz parlaq çıxışı ilə bizim akademiyamızın, elmimizin ümumiyyətlə prioritetlərini qeyd elədi və biz o prioritetlər istiqamətdən bu saat xeyli proqramlar təşkil edərək alimlərimizi o proqramları icrasına dəvət edirik. Amma Sovetlər vaxtı 45 il ərzində deyə bilərəm ki, Elmlər Akademiyası Azərbaycan dövlətinin inkişafında müstəsna rol oynamışdı. Çünki bu xalqımızın milli mənəvi dəyərləri, dili, sonra etnografiyası, folkloru, bu sahələrin öyrənilməsi ümumiyyətlə o 45 ildə də inkişaf etdirilirdi. Amma orada rakurs başqa idi. Amma müstəqil Azərbaycan bu günləri elminin istiqamətləri sırf Azərbaycanın əsl tarixinin araya gətirilməsidir, öyrənilməsidir. Azərbaycanın bugünkü mənəvi durumu öyrənilir bu günləri bizim humanitar ictimai elmlər sahəsində və
doğrudan da 93. ildən sonra Azərbaycan xalqının çağırışı ilə Ulu Öndər ki hakimiyyətə qayıtdı, o ilk dəfə akademiyaya gəldi. Və akademiyada mən xoşbəxtlikdən orada rəyasət heyətində görüşdə iştirak edirdim. Və orada Ulu Öndərin sözləri belə idi, bilirsiniz. İqtisadiyyat nə vəziyyətdə olursa olsun, elm inkişaf etməlidir. Milli Elmlər Akademiyamız Azərbaycan xalqının milli sərvətidir. Onu qoruyub saxlamalıyıq. Bax, bu böyük bir şuar kimi bu günləri bütün alimlər tərəfindən, bütün bizim intellektual insanlar tərəfindən, elm, təhsil işçiləri tərəfindən çox böyük səxavətlə qəbul olunur. Azərbaycan Akademiyası bu günləri məhz Ulu Öndərin belə uzaq görənliyi nəticəsində yaşayır, yaradır. Və bu günləri cənab İlham Əliyev tərəfindən tam həmin o strategiya davam etdirilir. Və bu bizim böyük, o necələr, bu əsas getdiyimiz böyük bir yoldur, böyük bir magistral yolumuzdur. Və bu yolda biz indi istəyirik elmimizin müxtəlif istiqamətlərini inkişaf etdirək. Buna da biz nail oluruq. Bu, bilirsiniz, bu günləri mən deyə bilərəm sizə ki, doğrudan da beynəlxalq aləmdə Azərbaycan elminin nüfusu gün-gündən artmaqdadır. Buna bir neçə misal gətirmək olar. Bizim alimlərin bu gün, misal üçün, fizika istiqamətində alimlərimizin böyük Avropa proqramlarında iştirakı, böyük Rusiya Akademiyasının, bilirsiniz, o Birləşmiş Nüvə Tədqiqatlar İnstitutu var. O institutun alimləri ilə şərikli tədqiqatları, Adron Collider-də iştirakları. Bu öz-özlüyündə göstərir ki, yəni bizim alimlərin bu günləri böyük Avropa proqramlarında, dünya elmi proqramlarında iştirakı əlbəttə zəruridir və mümkündür. Bu, Azərbaycan elminin nüfusuna çox böyük yüksəliş gətirir. Bizim geoloq alimlərimiz Amerika alimlərinə işlər aparırlar Azərbaycanın geodinamik vəziyyətini öyrənməkdə, onun deməli seismiklik istiqamətində yeni material toplayaraq seismik Qafqazın ümumiyyətlə seismikliyini öyrənərkən, bizim informasiya kommunikasiya istiqamətində aparılan tədqiqatlar da bu günləri demək olur ki, Avropa istiqamətinə yönəlmişdir. Demək istəyirəm ki, həm Sovetlər dövründə, həm müstəqillik dövründə orada elmimizin inkişafı, biz onu adlandırırıq Azərbaycan elminin inkişafının qızıl bir dövrü. Amma indi də Azərbaycan elmi bu islahatları həyata keçirərək, güman edirəm ki, yenə də öz mövqeyini xeyli gücləndirəcəkdir. Siz 70 il ərzində Azərbaycan elmin keçdiyi yola nəzər saldınız və bir fərq mən hiss elədim ki, birinci 45 ildə ki, o Sovetlər İttifaqı vaxtı Azərbaycan inkişaf eləyibdi, mən deyəcəm, siz qeyd etdiyiniz kimi ölkənin iqtisadiyyatına və dünya elminə böyük töhfələr veribdir. Amma məsələ bundan ibarət idi ki, o birinci 45 ildə Azərbaycan elmi sözü demək olar ki, istifadə olunmurdu, Sovet elmi anlayışı var idi. Elədir. Azərbaycan xalqının o taliyinə düşən müstəqillikdə artıq dünya elmi sırasında Azərbaycan elmi deyilən belə bir məfhum daxil edilibdir. Ona görə də Azərbaycan alimləri dünyaya inteqrasiya eləyir. Siz onun haqqında bir qədər məlumat verdiniz. Həm Avropanın intellektual mühiti inteqrasiya eləyir, dünyanın o mega layihələrində iştirak eləyir və bir növü Azərbaycan elmi öz prioritetlərini, qarşıdan duran problemləri dünyanın çağırışlarına kökləyir. Və sizin rəhbərliyiniz altında bütün Elmlər Akademiyasının qurumlarında böyük islahatlar həyata keçirilir. Onun qarşısında duran vəzifələr, prioritetlər, yeni struktur islahatları, müəyyən qurumların açılması, bağlanması, bax, bununla bağlı münasibətini bildirmək xahiş edərdik. Biz çalışırıq ki, akademiyanın infrastrukturunu müasirləşdirək və əlbəttə bugünkü dünya elminin çağırışlarına onu uyğunlaşdırmaq lazımdır. Siz bilirsiniz ki, bu günləri elm düzdür. Özümüzün milli proqramlarımız vardır. Amma eyni zamanda biz dünya elminə inteqrasiya olmaq məqsədi ilə biz bu elmin sözsüz ki, infrastrukturunu dəyişməliyik. Biz onun üçün bu günləri yeni
elmi struktur dəyişiklikləri apardıq elmimizdə və yeni-yeni istiqamətlər, yeni-yeni insular təşkil olundu. Mən təşəkkür edirəm Azərbaycan dövlətinə, Azərbaycan rəhbərliyinə ki, bizim elmimizi bu istiqamətdə də dəstəklədilər və bu gün Azərbaycan elmində dünya istiqamətlərinə uyğun yeni elmi insular fəaliyyət göstərir. Misal üçün, Moleküler Biologiya Biotexnologiya İnstitutu. Siz bilirsiniz ki, bu günləri dünyada prioritet olaraq 21-ci əsrdə elmin prioriteti qalır biotip istiqaməti. Biotip istiqamətini götürəndə biz moleküler biologiya və biotexnologiya istiqamətini inkişaf etdirmək zərurətində qaldıq. Və burada bizim imkanlarımız hələ vaxtında akademik Cəlal Əliyevin yaratdığı belə bir istiqamət var idi. O istiqamətə əsas götürərək biz onun əsasında yeni bir institut yaratdıq. Bu institutun da əsas istiqaməti gen səviyyəsində, moleküler səviyyədə bioloji obyektlərin inkişafının, ümumiyyətlə moleküler biologiyanın inkişafını genişləndirmək və öyrənməkdir. Sonra yeni neft-qaz institutu yarandı. Siz bilirsiniz ki, Azərbaycan ümumiyyətlə bir neft akademiyası kimi məşhur bir məkandır. Və bu Azərbaycanda neft-qaz institutunun yaranması öz-özlüyündə göstərir ki, Azərbaycanın dərinlik sərvətləri bu günləri alimləri gözləyir, alimlərin tədqiqatını gözləyir və biz nefti bu günləri əgər istehsal eləyiriksə, bu da Azərbaycan alimlərinlə istehsalatda çalışan mütəxəssislərin şərikli əməyin nəticəsidir. Eyni zamanda alimlərimiz biraz uzaq görənlik eləməlidir. Azərbaycanın çox böyük dərinliklərinə baxmalıdırlar və bu neft-qaz institutunun proqnoz olaraq, prioritet olaraq dərin neft-qaz resurslarının axtarışı ilə əlaqəli tədqiqatların aparılmasıdır. Və s. yeni institutlar əmələ gəldi. Elmimizin tarix institutu, sonra bizim təbiət tarixi muzeyimiz yarandı. Siz bilirsiniz ki, Azərbaycan çox zəngin təbiətə malik bir diyardır. Bəli, əlbəttə ki, Azərbaycanın elm siyasəti yenidən qurulur. Həm daxildə bütün bu potensiala yenidən baxılır. Burada çoxlu problemlər vardır. Bunun keçmiş Sovetlər İttifaqından qalan problemlər də çoxdur. Və bununla bağlı dövlət başçımız tərəfindən, hələ ulu öndərimiz Heydər Əliyev tərəfindən 2001-ci ildə Elmlər Akademiyasına milli status verməsi, dövlət statusu verməsi, ondan sonra Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən 2009-2015-ci illərdə elmin inkişafına dair milli strategiyanın qəbul etməsi və fundamental elmlərin Azərbaycanda inkişafı ilə bağlı xüsusi olaraq elmin inkişaf fondunun yaradılması təbiidir ki, Azərbaycanda elmin inkişafı ilə bağlı aparılan, həyata keçirilən dövlət siyasətidir. Və bu siyasətin əsas istiqamətlərindən biri də bütün elmi müəssisələrdə, həm Elmlər Akademiyasında, həm təhsil müəssisələrində, universitetlərdə, eyni zamanda müxtəlif qurumların tabiçiliyində olan elmi tədqiqat müəssisələrində elmi prioritetlərin, elmi problemlərin yenidən müzakirə olması, həyata keçirilməsidir. Və sizin təşəbbüsünüzlə Azərbaycan alimlərinin ilk dəfə birinci qurultayı keçirildi. Yəni, həm ölkə daxilində, həm də ölkədən xaricdə müxtəlif ölkələrdə fəaliyyət göstərən görkəmli Azərbaycan alimlər də bu işə cəlb olundu. Ona görə də bax Azərbaycan elmi inteqrasiyasından bağlı sizin rəhbərliyinizlə hansı işlər həyata keçirilir? Elmin inkişafı, alimlərin bir-biri ilə təmasda çalışmaları çox vacib amildir. Onun üçün biz ilk addımlardan multidisiplinar tədqiqatların aparılmasını, elmi proqramlar, elmi proyektlər, mega proyektlər tərtib olunmasını nəzərdə tutduq və birinci qurultayın əsas çağırışlarından biri o idi ki, Azərbaycan alimləri bir problem üzərində şərikli iştirak eləyib, müxtəlif istiqamətli alimlər bir məqsədi tədqiq edərək orada elmin uğurlarına nail olsunlar. Və bu baxımdan biz bəzi istiqamətlərdə bunu yarada bildik. İndi Azərbaycan elmində fiziklər kimyaçılarla şərikli çalışır, biologlar fiziklərlə şərikli çalışır və bu istiqamətdə demək olar ki, elmimizin mühüm nəticələri bu günləri göz qabağındadır.
akademiya dövlət tərəfindən həqiqətən belə bir status verilibdir ki, yəni akademiya Azərbaycan miqyasında elmi koordinasiya edən bir aparıcı qurumdur. Və biz bu istiqamətdə çalışırıq. Bizim universitetlər elmi ilə, sahə elmi ilə şərikli proyektlər tərtib edib, onları icra eləyək. Amma burada bəzi çətinliklər olur, amma güman edirəm ki, onlar bu zamanın çətinlikləridir və biz onların öhdəsindən şübhə etmirəm, gələ biləcək. Koordinasiya, elmin koordinasiyası, təhsillə koordinasiya olunmağı bir neçə məsələnin həllini müsbət həll etməyə imkan yaradır. Məsəl üçün, bizim akademiya bu günləri çox gözəl təhsil nazirliyi ilə bir koordinasiya yaradıbdır. Və bu koordinasiya nəticəsində Azərbaycanda gənc elmi kadrların hazırlanması bir qədər də sürətlənibdir. Siz bilirsiniz ki, Azərbaycan akademiyasında ilk dəfə magistratura təşkil olunubdur. Və bu da təhsil nazirliyin Elmlər Akademiyasına koordinasiya işləməyin nəticəsinin biridir. Və akademiyada magistratura pilləsi yaranaraq, biz hesab edirik ki, akademiyanın gələcəkdə gənc kadr potensialının qorunmasına, onun inkişafına və Azərbaycan elminin gənc alimlərlə, ümumiyyətlə inkişaf etmiş alimlərlə təmin olunması bəlkə də belə bir əsas yaranıbdır. Biz hesab edirik ki, magistratura bu günləri akademiyanın gəncliyinə, akademiyanın gənc alimləri istiqamətində yaradılan böyük bir magistral yoldur. Başqa bizim nazirliklərdən də koordinasiya işlərimiz aparılır. Bizim indi yeni qəbul olmuş elm qanunumuzda da qeyd olunubdur bu ki, Azərbaycan Milli Elm Akademiyası elmin koordinatoru kimi bu günləri çıxış etməlidir. Burada siz qeyd elədiniz elmin inkişaf fondunun yaranması. Bundan əlavə bilirsiniz ki, neft şirkəti də öz bir neft fondunu yaratmış idi. Elmin inkişaf fondu və neft fondu yaranandan sonra o özü özlüyündə multidisiplinar koordinasiya olunan mövzuların təşkilini yaratmağa çox böyük şərait yaratdı. Və bu əsasda bu günləri də Azərbaycan Elmi Akademiyasında bu koordinasiya davam etdirilir. Bunun nəticəsində siz yaxşı bilirsiniz ki, bizim gənclər inkişaf edərək və bu günləri elmə maraq bir qədər də dərinləşərək, gənc alimlərin yeni-yeni elmi tədqiqat nəticələri elan olundu, elmi nəticələr əmələ gəldi və bu elə bir şərait yarandı ki, cənab prezidentin mükafatı təsis olundu və biz o mükafatı prezidentin gənclər üçün bilirsiniz ki, elmi mükafat fondu var. O da mükafatlar elan olurdu və bizim gənclər bu müsabiqələrdə iştirak eləyirdi və orada gənclər prezident mükafatlarına nail olunurdu. Siz bilirsiniz ki, biz bu il ikinci dəfə elm festivalini keçirtdik. Birinci dəfə 2014-cü ildə keçirtdik. Bunun da məqsədi nə idi? Elm festivalımız Bakı şəraitində aparıldı və biz bunu bir pilot proyekti kimi həyata keçirtdik. Gördük ki, maraq çox böyükdür. Birinci bizim elm festivalda 15 mindən artıq gənclər iştirak eləyirdi, amma ikinci festivalda 50 mindən artıq bizim alimlər, gənclər iştirak eləyir. Bu özü özlüyündə Azərbaycan elminin get-gedə populyar olmağının göstəricisidir. Eyni zamanda Azərbaycan elminin bu günləri, siz qeyd elədiniz ki, 2009-15-ci ilin elmin inkişaf strategiyasını biz icra eləyirdik və bu istiqamətdə dövlətə hesabat verdik və o strategiya nəticəsində xeyli islahatlar aparıldı. Bugün 16-cı ildir və Azərbaycanda həm siyasi baxımdan, həm iqtisadi baxımdan xeyli islahatlar aparılır, xeyli dəyişikliklər aparılır. Qeyri-neft sektoru bu günləri güclənməkdədir və bu baxımdan biz həmin bu şəraitə uyğunlaşaraq hesab edirik ki, Azərbaycan elminin yeni bir doktrinası yaranmalıdır. Akademiya bunun üzərində işləyir, çalışır və bu yaxınlarda onu biz dövlətə təqdim edəcəyik. Akməl, müstəqil Azərbaycan elminin prioritetləri genişdir, çoxdur.
Və əsasən bu demək fundamental elmlərə aiddir. Bununla bağlı siz ətraflı məlumat verdiniz və Azərbaycan elminin o dünyanın aparıcı elmi mərkəzləri əməkdaşlığından söhbət etdiniz və tamamilə haqlısınız ki, fundamental elmləri inkişaf etdirmədən tətbiqi elmləri inkişaf etdirmək qeyri-mümkündür. Ona görə Azərbaycanda fundamental elmlərin inkişafı ilə yanaşı həm də sizin rəhbərliyiniz altında tətbiqi elmlərə qayğı göstərilir və tədqiqatların özünün genişləndirilməsi və son zamanlar, yəni bu son zamanlar mən dedikdə nəzərdə tutan mən artıq müasir dünyada elmin özündən artıq gözləntilər vardır. Elmi nəticələr artıq kommersiyalaşdırılmalıdır və cəmiyyətdə tətbiq olunmalıdır, dünya bazarına çıxardılmalıdır, ölkənin tələbatını ödəməlidir. Ölkədə bilirsiniz ki, dövlət başçımız tərəfindən neft strategiyası, informasiya kommunikasiya texnologiya strategiyası, son zamanlar aktual olaraq kənd təsərrüfatının inkişafı ilə bağlı çağırışlar və strategiyanın ortaya çıxması Azərbaycan alimlərinin qarşısında çox ciddi vəzifələr qoyur. Ona görə də sizin rəhbərliyiniz altında Azərbaycan elminin qarşısında duran prioritetlərdən biri də həmin o qurumların fəaliyyətinin məhz o biliklər iqtisadiyyatının çağırışları üzərində qurulmasıdır. Bununla bağlı aparılan fəaliyyət barəsində tamaşaçılarımıza məlumat verməyinizi xahiş edirik. Azərbaycan elmi bu günləri nəinki fundamental elmin inkişafına nəzər yetirir, əlbəttə innovativ elm də bu günləri inkişaf etməlidir. Və bu baxımdan bizim akademiyada addımlarımızdan biri elmin kommersiyalaşma prosesini yaratmaq, elmi nəticələr kommersiya marağı yaratmaq şərti ilə tədqiqatlar aparılmalıdır. Və bu istiqamətdə biz bəzi addımlar ataraq bəzi uğurlara da nail olmuşuq. Məsələn, bizim akademiyanın bir təcrübə sınaq zavodu var idi. Biz onun simasını bu günləri tamam demək olar dəyişmişik və orada bu sahədə böyük bir sənaye təcrübə xarakteri daşıyan elmi nəticələrin orada tətbiqi aparılır. Onun nəticəsində bu günləri Azərbaycan Elmlər Akademiyası özü demək olar ki, bir mini xarakter daşıyan istehsalat yaratmaqdadır. Burada bu günləri sürtkü yağları istehsal olunur, neft sənayesinə yeni-yeni təkliflər verilir. Bax, bu özlüyündə Azərbaycan elminin innovativ xarakterinin inkişafının təzahürüdür, göstəricisidir. Biz hesab edirik ki, Azərbaycan elmi mütləq özü qazanmalıdır. Bu yaxınlarda mən Avropa Ölkələr Akademiyasında ezamiyyətdə olaraq bir daha özüm üçün qərar qəbul elədim ki, Azərbaycan Milli Elm Akademiyası hər yerdə qəbul olunmuş şəkildə büdcədən alan vəsaitə əlavə vəsait əldə edərək, yəni gəlir əldə edərək, o gəliri həm akademiyanın həmkarlarının sosial durumunun yaxşılaşdırmağına yönəltməlidir. Həm də akademiyanın bir qədər həmkarlarının maaşlarını artırmağa şəraitlər yaradılmalıdır və s. istiqamətlərdə sosial baxımlı, sosial durumlu fəaliyyət göstərilməlidir. Bəli, akademiyamızın innovativ elmi hissəmiz də bir qədər inkişafdadır. İnşallah bu yaxınlarda da dövlət tərəfindən dəstəklənər. Bizim bir texnoloji park adlandırılan həmin o təcrübə zavodumuz obyekt kimi, sahə kimi bu günləri akademiyada fəaliyyət göstərməkdədir. Bu 25 il ərzində təbiidir ki, Azərbaycanda müxtəlif sferalarda islahatlar həyata keçirilir və müstəqil Azərbaycanın özün hüququ da yenidən qurulur. Çünki əvvəlki dövrün öz hüququ var idi, öz qanunları var idi, öz siyasi ideoloji əsasları var idi və Azərbaycan 1991-ci ildə müstəqil olduqdan sonra yeni ideologiya ortaya qoydu, yeni iqtisadi sistemə keçidlə bağlı qərar verdi, bəyanat verdi. Ona görə də bütün bu proseslər təbiidir ki, Azərbaycanda bütün fəaliyyət növlərinə sirayət etdi, yeni hüquq tələb etdi və bununla bağlı Azərbaycan qanunvericiliyi tamamilə həmin çağırışlara köklənmək üzrə fəaliyyətini davam etdirdi. İndi o proses davam edir. İndi Azərbaycan elmi də
ölkəmizdə yeni hüquq tələb eləyir. Çünki onun normativ hüquq bazası yeniləşməlidir və ölkənin hüquq sisteminə bir üzvü olaraq, demək, müəyyən bir, demək, qanunlarla tənzimlənməlidir ki, həm alimlərin fəaliyyəti, həm elmi müəssisələrin, ümumiyyətlə Azərbaycan elminin fəaliyyəti həmin o normativ hüquq bazası vasitəsilə tənzimlənsin. Təbiidir ki, bu 25 ildə müəyyən işlər görülübdür və son zamanlar təbiidir ki, bununla bağlı müəyyən işlər görülməkdədir. Bununla bağlı ki, müəllim, nə deyə bilərsiniz? Tamamilə doğrudur. Əlbəttə, hər bir fəaliyyət istiqamətinin, əlbəttə, hüquqi bazası olmalıdır. Eyni zamanda elmin də hüquqi bazası olmalıdır. Cənab Prezident avqust ayında elm haqqında qanun imzalandı və bu, ümumiyyətlə, göstərir ki, indi Azərbaycan elmi həmin o hüquq çərçivəsində öz fəaliyyətini tam sərbəst apara bilər, inkişaf etdirə bilər. Və bu, ümumi respublikada olan hüquqi mühitdə akademiyanın hüquq bazasının təkmilləşməsi özlüyündə bu koordinasiya olunaraq respublika hüquq şəraiti ilə bu Azərbaycan elminin inkişafına böyük təkan verdi. Bugün akademiyamızda, infrastrukturumuzda böyük bir hüquq idarəsi fəaliyyət göstərir. O Azərbaycan alimlərinin, elminin fəaliyyətinin böyük dəstəyinə malik olur və Azərbaycan alimləri bu formatda, yəni bu elm qanunu formatında bu günləri xeyli geniş fəaliyyət göstərə bilirlər. Hətta biz bu günləri ezamiyyətlərdə xarici alimlərlə şərikli deməli tədqiqatlar aparmaq, beynəlxalq laboratoriyalar yaratmaq, elmimizin kommersiya yollarını biraz da genişləndirmək. Bunlar indi bizə xeyli imkan yaradır ki, Azərbaycan elmi bu hüquq çərçivəsində çox rahat və müstəqil inkişaf eləsin. Ona görə də ki, müəllim, Azərbaycan elmində bu hüquqi sistemin dəyişməsi ilə bağlı sizin qeyd etdiyiniz ki, müxtəlif aktlar qəbul edilir, qanunlar qəbul edilir, təbii ki, proses dərinləşəcəkdir və eyni zamanda Azərbaycan Milli Elmlər Akademiyasının özündə də hüquq və insan haqları ünsusu təşkil etmişsiniz və bu ünsusun da qarşısında duran vəzifələrdən biri ümumiyyətlə ölkədə gedən bu proseslərə elmi dəstək verməkdir. Azərbaycan hüquq sisteminin müasirləşdirilməsi və dünyada o qabaqcıl hüququn Azərbaycana gətirilməsi və bu istiqamətdə çoxlu işlər vardır ki, ona görə də həm Azərbaycan elminin özünün hüquq bazası yeniləşir, eyni zamanda Azərbaycan hüquq elmi də ölkəmizdə bu problemlərin həllinə dəstək verir. Və qayıdıram o məsələyə ki, mən indi həmişə 45 ilə 25-i müqayisə edirəm, yəni Sovet dövründə Azərbaycan elmi və 25 il ərzində Azərbaycan elmi. Birinci 45 ildə ən böyük problemlərdən biri alimlərin informasiya almaq imkanlarının məhdud olmasıdır. Yəni, birinci 45 ildə internetsiz Azərbaycan elmi var idi və bu 25 ildə artıq Azərbaycan elminin interneti vardır və sevindirici haldır ki, ölkəmizdə də ilk internet ilə Azərbaycan Milli Elmlər Akademiyası yaranıbdır və inkişaf edibdir və ölkəmizdə bir milli infrastruktura çevrilibdir və son zamanlar Azərbaycan Milli Elmlər Akademiyasına aparılan islahatların biri də informasiya, kommunikasiya texnologiyalarının geniş tətbiq olunmasıdır və həm infrastruktur olaraq bütün elmi müəssisələr bu demək ki, şəbəkə ilə əhatə olunubdur. Yəni, alimlərimiz internetlə, belə deyək ki, kommunikasiya problemləri yoxdur və bunun vasitəsilə dünyanın aparıcı elmi mərkəzləri ilə birgə virtual laboratoriyalar yaradırlar, müəyyən demək ki, kommunikasiya vasitələri ilə seminarlar keçirirlər və digər tərəfdən də artıq Azərbaycan alimlərinin beynəlxalq elmi bazılara çıxışı üçün də imkanlar yaranıbdır. Yəni, o informasiya olmasa, alimin qidası informasiyadır, alimin istehsalı bilikdir. Ona görə də bu informasiya, kommunikasiya imkanları verilməsə təbiidir ki, istənilən elm və Azərbaycan elmi də inkişaf edə bilməz. Ona görə Azərbaycan Milli Elmlər Akademiyasında çox uğurla elektron elm formalaşır. Yəni, bax, bu 25 ilin belə müsbət təzahürlərindən biri də təbiidir ki, ölkəmizdə o elektron Azərbaycanın tərkib hissəsi olaraq elektron elmi formalaşmasıdır və Azərbaycan Milli Elmlər Akademiyasından bu günləri informasiya texnologiyaları bütün
fəaliyyət istiqamətləri geniş tətbiq olunur. Daha dərinə gedərək elmi fəaliyyətin özündə bundan bağlı böyük işlər həyata keçirilir. Big data problemi yaradırlar. Yəni istər teleskopda, istər seismologiyada, müxtəlif müşahidələrdə çoxlu informasiyalar meydana açır. Onların toplanması, onların analiz olunması, yeni biliklərin əldə olunması, dünya ilə şərik olması, sizin qeyd etdiyiniz kimi Avropanın aparıcı o elmi mərkəzləri ilə, xüsusən də Avropa nüvə tədqiqatları mərkəzi ilə, o böyük Adron Kollayderində toplanmış bütün o məlumatların Azərbaycan Milli Elmlər Akademiyasında o qrid infrastrukturunda emal olunması, fizika institutunun əməkdaşlarının, alimlərin bu işə cəlb olunması böyük nailiyyətlərdir. Ona görə də Azərbaycan Milli Elmlər Akademiyasının bu günləri informasiya ilə işləri çox yüksək səviyyədə həyata keçirilir. Bax, bununla bağlı münasibətinizi bölüşdürmək istəyərdik. Şübhəsiz bu günləri internetsiz elm yoxdur. Bunun düz qeyd elədiniz, bunun fərqələ o 45 il Sovet zamanı ilə müqayisədə müstəqil Azərbaycanın bu günləri tam internetlə təmin olunması böyük bir uğurdur, müvəffəqiyyətdir. Və bununla elə yanaşı, əlbəttə internet akademiyada da böyük bir bu 25 il müstəqillik ərzində böyük inkişaf yolu keçibdir. İnformasiya, kommunikasiya, texnologiyaların qeyd elədiyim kimi inkişafı bu günləri gətirib çıxardıb ki, ilk dəfə yaranan AzScience.net bu günləri o qədər, necə deyim, hər bir istiqamətə nüfuz eləyibdir ki, onun imkanları olduqca genişdir Azərbaycan elminin həm inkişafında, tədqiqatların aparmağında, beynəlxalq aləmə çıxışda və bu günlər heç bir akademiyanın, heç bir institutunun bir problemi bu istiqamətdə yoxdur ki, yəni internet çatmamazlığı, yəni onun kifayət qədər həcmi olmasın. Bu bizim böyük nailiyyətimizdir. Dövlətimizin böyük nailiyyətidir. Akademiyanın böyük nailiyyətidir. Avropada GEAN adlandırılan böyük bir təşkilatla akademiyanın şərikli fəaliyyəti o öz-özlüyündə yaradır ki, bizdə olan bütün informasiya bazasının Avropa bazasından şərikli, yəni iki tərəfli istifadəsi olduqca böyük rol oynayır. Bu istiqamətdə əlbəttə informasiya təhlükəsizliyi də bir araya gəlir və bu barədə bizim informasiya texnologiya institutunda çalışan alimlər də əlbəttə öz tədqiqatlarını, yəni bu informasiya qorunmaq, informasiya təhlükəsini yaratmaq istiqamətində aparılan tədqiqatlar da Azərbaycanda bu günləri geniş tədqiq olunur. Və mən demək istəyirəm ki, əlbəttə bu günləri İKT sektorunun belə geniş yaranması o akademiyanın imkanlarını qat-qat artırır. Və onun üçün də biz virtual şəraitdə imkanımız var bu günləri Amerika alimləri ilə, Avropa alimləri ilə, siz düz deyirsiniz, şərikli tədqiqatlar aparaq və onlarla eyni səviyyədə bəzi problemlərin həllində iştirak eləyək. Mən hesab eləyirəm ki, və məhz bunun nəticəsidir ki, bizim bu günləri dövlətlə elmimizin böyük bir vəhdəti yaranıbdır və bu vəhdət bizə əsas verir ki, gələcək elmin istiqamətləri düzgün yoldadır. Sonuncu sualı vermək istəyirəm. Azərbaycan elminin növbəti mərhələ üçün doktrinası nədən ibarətdir? Və təbiidir ki, dövlət başçımız Azərbaycan Milli Elmlər Akademiyasının 70 ilinə həsr olunmuş ümumi yığıncaqda Azərbaycan alimlərinin qarşısına çox mühüm vəzifələr qoymuşdur və post-neft dövrü başlayıbdır. Yəni, ölkəmizdə o biliklər iqtisadiyyatının formalaşması istiqamətində mühüm işlər aparılır. Dövlət başçımız müxtəlif fərmanlar qəbul edir, strategiyalar qəbul edir. Bütün bunlar hamısı əlbəttə ki, Azərbaycan alimlərinin qarşısına vəzifə qoyur və növbəti mərhələ üçün sizin qeyd etdiyiniz kimi o doktrinanın hədəfləri müəyyənləşdirir. Dediyim kimi biz əlbəttə 16-cı ildən, yəni ki o dövlət siyasəti ki qeyri-neft siyasətini bu günləri genişlənmək, dəstəkləmək istiqamətində fəaliyyət göstərir və biz həmin o dövlət siyasətinə uyğun olaraq elimizin gələcək istiqamətlərini, gələcək yollarını müəyyən eləməliyik. Bu baxımdan mənə belə gəlir ki, biz qeyd elədiyimiz kimi davam eləyəcəyik. Əlbəttə, böyük təbiət elmlərində bizim alimlərimizin, institutlarımızın həm milli proyektlərin
təşkilini, həm də beynəlxalq proyektlərdə iştirakını təşkil eləyək və alimlərimizin orada təmsil olunmasını biz müvəffəq olaq. Digər tərəfdən, Azərbaycan elmi bu günləri böyük dünya proyektlərinin bir hissəsi kimi elmdə çıxış eləməlidir. Azərbaycan alimləri eyni zamanda milli, yəni regional proyektlərin təşkili də orada doktrinada nəzərə alınacaqdır. Beləliklə, beynəlxalq aləm, Avropa aləmi, milli istiqamətlər, milli proyektlər gələcək 10 illik zamanı bizim elimizin inkişafını təşkil eləyəcək. Maraqlı müsahibəyə görə, Hakim əlim, sizə minnətdarıq və sizə və bütün Azərbaycan alimlərinə bu çətin və şərəfli vəzifənin həyata keçirilməsi istiqamətində uğurlar diləyirik. Və hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatır. Xatırladıram ki, qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Akif Ərizadə idi. Sağ olun, gələn görüşlərə dək.